Hörmətli izləyicilərimiz, sizlər üçün həftə sonuna özəl Manatolya mağazasında sadəcə 2 gün bütün mallarımıza endirimlər olacaq. Ona görə videonu mütləq şəkildə bəyənin, paylaşın ki, hər kəsin xəbəri olsun. Bu həftə sonu ayın 1-i və 2-si, noyabr ayının 1-i, 2-si həm ay sonuna özəl endirim, həm həftə sonuna özəl endirim. Siz dəyərli izləyicilərə bunların hamısını eyni anda yaşadacağıq. Ona görə mütləq şəkildə təkrar qeyd edirəm. Ünvanımız Əhmədlidə, Bakı Kino Teatrının yanında Bazar Store var. Bazar Store'un özbəöz Manatolya mağazası. Şəbal çərtənlər 1 manata, dabandaşları bir dənəsi 20 qəpiyə. Belə bir gördüyünüz şirniyyat qəlibləri 6 dənə olur içində. Marojna çörəyini düzəltmək üçün daha çox istifadə olunur. 1 manata silikon keks qəlibləri. Həm hərflər olan var, həm rəqəm, həm də belə bir forma fiqurlar. 1 manata, hörmətli izləyicilər, maya dəyərindən aşağı 1 manata. Otaq ətirləri 1 manata. Bax, hər bir aromatda, hər bir qoxulu gətirmişik. Bədən üçün silikon masalkalar. Həm saçı yumaq olur, üstündən şampun töküləsi yeri var. Qiyməti 1 manat. Qurbağa kleyi 1 manata. Ütü altına mel qiyməti mağazamızda 1 manat. Taxta qaşığın bütün növləri 1 manat. Diş sapları 1 manata. Limon sıxanımız. Limon sıxan hal-hazırda mağazamızda endirimli qiymətlə gəlib. Bunu normal yerlərdə minimum satan mağaza 2 manat, 2 manat 50 qəpiyə satır. Manatolya mağazasında limon sıxanımız mağazamızda sadəcə 1 manata. Ayaq-qolu şotkalarıdır 1 manat, nəm salfetkalardır 1 manata, kartof əzənlər 1 manat, İranın ruşulu 1 manata, bıçaq itləyən 1 manat, silikonun bütün növləri 1 manatdır. Belə bir qablı tyorkamız var. Bunu da mağazamıza yaxınlaşın, 1 manatdan hesablayacaq. Belə bir ədva götürən qiyməti mağazamızda 1 manata, 1 manatdan boluq, 1 manatlıq mallardan boluq. Ona görə təkrar qeyd edirəm. İlin ən böyük endirimi olacaq. Həm həftə sonuna özəl, həm də ay sonuna özəl. Mağazamızda bütün mallara endirim. Bax, burada gördükləriniz ən ucuz satılan yerlər 2-3 manata satır. Manatolya mağazası sizlərə 1 manata təklif edir. 1 manata gəlirsiniz mağazamızdan, bax bu 5-li silikon qapağı götürürsünüz. Və yaxud bunu istəmədiniz, keçirsiniz çaydan çayını qaltdığını götürürsünüz silikon. Onu istəmədiniz, belə bir çox nasatqalı, torbalı bir çeşid. Tək qiymət 1 manatdır. Əlavə qiymət yoxdur. Bal qaşığıdır 1 manata. Əlavə heç bir qiymət yoxdur. Soyuducu istiyi 1 manat ən böyük ölçü. Kartof kətə kəsəndir 1 manata. Sarımsaq əzəndir mağazamızda sadəcə 1 manata. Maldan boluq, çeşidimiz bol. Sizlərin yolunu gözləyirik. Ona görə bu həftə sonunu mütləq şəkildə Manatolya mağazasına yolunuzu salın. Ünvanımızı təkrar edirəm. Əhmədlidə Bakı Kino Teatrının yanında Bazar Store mağazası var. Bazar Store'la tam üzbəüz 9 mərtəbənin altında Manatolya mağazasıdır. Hörmətli izləyicilərimiz, payız qış yorğanlarının tək nəfərliyi 13, 3 nəfərliyi 15, yastıqlarımız 5 manata, pastel dəstlərimiz 1 nəfərliyi 15, 2 nəfərliyi 17. Sezon ən partlayış malı nar sıxan 7 manat 50 qəpiyə. 7 manat 50 qəpiyə portaqal da sıxa bilərsiniz içində. Təkrar qeyd edirəm qiymətləri. Burada pastillərimizi qeyd elədim. 1 nəfərliklər 15, 2 nəfərliklər 17 manata. Sizləri çox yormaq istəmirəm. İstəyirəm ki, keçirdim mağazamızın daxillərinə. Sadəcə bax, burada oyuncaqlar 1 manatdır. Burada gördüyünüz bıçaq digər yerlərdə ən ucuz satışı 3 manat olub, elə üzərində də olmalıdır. Manatolya mağazası sizlərə 2 manata təklif edir. Mişar bıçaqlar ən böyük ölçü. Bıçaq kəsən yer də özündən gəlir. Yəni gələcəkdə sınmaq, qırılmaq problemi yoxdur. Keçirəm mağazamızın daxilindən də sizləri tanış edeyim. Və dəyərli izləyicilərimiz, keçid etdik mağazamızın daxilinə. Mağazamızın daxilində bütün çeşidlərimizə, qazan, tava, elektronika, təkli mallar, dəstlərimiz, bütün çeşidlərimizdə ən böyük endirimlər, ilin ən böyük endirimləri siz dəyərli izləyiciləri gözləyir. Məsələn, hörmətli izləyicilərimiz, baxın, bu gördüyünüz 5-li emalrovnu qazan dəstimiz 45 manat mağazanın satış qiyməti idi. Siz dəyərli izləyicilərə həftə sonuna özəl 37 manata təklif edirəm. Bu endirimlərimiz bütün mallarımıza keçərlidir. Bax, 25 manatlıq üçlü tavanı sabahdan gəlin 23 manatdan əldə edin. Burada gördüyünüz tefallar 35-li 29 manata. Saç buranlar 29 manatlı, yaxınlaşın mağazamıza 20 manatdan əldə edin. Mağazamızda olan bütün mallar bu həftə sonuna özəl ən böyük endirimlərlə həm ay sonudur, həm ay sonu endirimi, həm də həftə sonu endirimləri ilə siz dəyərli izləyicilərimizin yolunu gözləyəcəyik. Bax, burada gördüyünüz tavalar, hər biri üzərindəki qiyməti boş verəsiniz. Biz sizlərə xüsusi həftə sonuna özəl endirimlərimizdən qarşınızda olacağıq. Burada gördüyünüz dəstlərimiz, Nejavikanın bütün ölçüləri gəlib mağazamıza. Hər birində də ən böyük endirim siz dəyərli izləyicilərin olacaq. Qardarikanın, Mesta firmasının hamısının qranitləri Mağazamızdan yenilənib sizlərin yolunu gözləyir. Türk istehsalı qranitlərimiz, Pakistanın ən böyük ölçü alüminium qazanları. Burada gördüyünüz birinci tavalar 13 manata salmışdıq 17-dən. Mağazamıza yaxınlaşıb 11 manatdan əldə edin. Bax, burada gördüyünüz birinci tavalların, yumurta tavalların 11 manatdan. Burada gördüyünüz yağ qablar 19,90-a düşüb. Hər biri 25-30 manat deyil, tək qiymət 19 manat 90 qəpik. Gördüyünüz dəstlərimiz mağazamızda ən çox hal-hazırda qazan mağazaları içərisində ən çox qazan dəsti olan mağazayıq bəlkə də. Ona görə sizlərin zövqünə uyğun hansı mal lazımdırsa, yaxınlaşırsınız Manatoliya mağazasına, mütləq şəkildə ən endirimli qiymətdən əldə edirsiniz. Baxın, İtimad firmasının 40 litrlik duxovkası, 50 litrlik duxovkamız, belə bir kombayn dəstimiz, qablı mikserimiz, paravoyutumuz, toz soran çeşidimiz mal olaraq mağazamızda yoxdur. Bax, iki gözlü airfryer aparatına qədər var. Hoffmans'ın ən böyük ölçülərdən biri 8 litrlik airfryer aparatına qədər var. Ona görə evinizə nə lazımdırsa Manatoliya mağazasına yaxınlaşıb endirimli qiymətdən əldə etməyə tələsin. Mağazamızda tək şəxsiyyət vəsiqəsi ilə, indi al 2 ay sonra ödə kampaniyası ilə kredit də mövcuddur. Çox uzatmadan keçirdirəm mağazamızın Xırdavat şöbəsində. Qısa da olsa sizlərə tanındım. Və qısa da olsa qeyd eləmək istəyirəm ki, dəyərli izləyicilərimiz, Xırdavat şöbəmizdə də bütün seçkilərimiz yenilənib. Bax, burada gördükləriniz seç al 1 manata. Digər, böyüyüb balacalaşan, belə bir həm şirniyyat üçün, həm salat üçün uyğun olan yumru dəmir qablar. Qiyməti mağazamızda 5,20-dən 3 manata düşüb. 5-li diş fırçası 1 manata. Boş qabaltlığı və oturacaq üstlüyü kimi istifadə edə biləcəyiniz rezin, belə bir çeşidimiz qiyməti sadəcə 2 manata. Ayaq yolu fırçaları 1 manata qabı ilə birlikdə. Üçlü belə bir lasatkalarımız. Üçü birlikdə 3 manata. Bax, beləcə dəst 3 manata. Manatoliya mağazası qiymətlərdə həqiqətən rəqib tanımır. Ən böyük, ən keyfiyyətli, ən yaxşı malları sizlərə ən ucuz qiymətlə təklif edirik. Ünvanımız Əhmədlidə Bakı Teatrının yanında Bazar Store mağazası var. Bazar Store-la tam üzbəüz 9 mərtəbənin altında Manatoliya mağazası. Baxın, emal çaydanlarımızın hər biri gəlib. Dəm çayniklərinin bütün çeşidləri hal-hazırda mağazamızda mövcuddur. Mal olaraq qeyd elədiyim kimi malın ən pik vəziyyətini yaşayırıq. Hər çeşid var, hər növ mal var. Ona görə mağazamıza yaxınlaşıb möhtəşəm həftə sonunu, ən endirimli həftə sonunu mağazamızda keçirməyə tələsin. Sağ olun, salamat qalın, ən əsası da özünüzü qoruyun.